Arıqlanmağın bilirsiniz nədir? Vallahi mən ümumiyyətlə əzəl gündən demişəm. Mən heç vaxt şirniyyat yemirəm. Yəni mənim ətrafım bilir. Bunu sevməməyimə görə deyil. Özüm istəyə bilmirəm, sevə bilmirəm. Yəni kimsə elə belə başa düşər ki, mən arıqlamağa görə şirniyyat yemirəm. Və dəfələrlə bizim sosial şəbəkələrdə də yazılar görürəm ki, Zeynfira xanım, nə hansı çaylardan istifadə edirsiniz ki, arıq qalırsınız? Vallahi heç bir şeydən istifadə eləmirəm. Yeməyimi yeyirəm, özü yağlısını yeyirəm, çörəklə yeyirəm. Vallahi çörəksiz mən ümumiyyətlə yemək yeyə bilmərəm. Bəs necə oldu arıqlayırsınız axı belə? Valla yani ürəyim istəyəndə arıqlayıram, ürəyim istəyəndə kökənirəm. Amma mənim psixoloji problemlərim yani belə rahat olanda arıqlayıram. Amma biraz depressiya yaşayanda kökənirəm. Kökənirəm. Hamı da bütün xanımların dərdi də düşünürəm.